Bu baxımdan biz çalışmalıyıq ki, bizim universitetimizin məsulları, bizim gənc məzunlar bizim öz istiqamətimizə yönəlsinlər. Və bunu da bu peşə sayəsində öz həyatını qurmuş, bu peşə sayəsində cəmiyyətdə özünə layiqli mövqe tutmuş sizlərin vasitəsilə daha asan dərəcədə keçirmək mümkündür. Çünki sizlər bunu görürsünüz. Çünki sizlər bu işin içindəsiniz. Ona görə də indi biz, yəqin ki, gələcəkdə Məhərrəm müəllim müəyyən proqramların çərçivəsində sizlərin, sizlərdən bir, təbii ki, öz istəyinizlə vahid bir komanda formalaşacaq və həmin komandada bu universitetin tələbə həyatında, istər tədris proseslərində səmərəli istifadə olunacaqdır. Sağ olun, hər birinizə uğurlar arzulayıram. İndi isə hazırlığınız, bilinçlərinizi təqdim edirəm. Heydər Əliyev.
Beynəlxalq aləmdə hər sözü keçən danışan dildir Heydər Əliyev. Hər insan onun milli mənsubiyyəti onun qürurla bağlıdır. Mən həmişə təqdir etmişəm. Bu gün də təqdir etmişəm. Mən Azərbaycanlıyam. Azərbaycan.
Füzuli, Cebrail, Zenginan, Kubatlı, Kerbecel'in o kulakları, Kerbecel'in o hissi susu, biz onlarsız yaşayabilmez miyiz? Hesabı edebilmez. Yeah.
nişanələri, özündən sonraki abidələri, bizləri tədhikmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndə. Heydər adı daftanlara çevrildi, onun qüdrətini yer özü bildi, Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndə.